Düşüp nağlaya zulmü dağdan dağa. Ali Zülfagari düşüp toprağa. Adalet cahanda ölüptür. Ağa! Biri yer tapanmır gece yatmağa. Biri aldırır et ite atmağa. Hay vallahi. Düşüp nağlaya zulmü dağdan dağa. Ali Zülfagari düşüp toprağa. Adalet cahanda ölüptür ağa. Biri yer tapanmır gece yatmağa. Biri aldırır et dike atmağa. Bu tebiiziden sine zar oldu. Gel ağa, İsmet ehlin fesal döldürür. Hicapsızları intikal döldürür. Ne kadar aşina vardı yal döldürür. Bizi düşmen ebed nehal döldürür. İmam zaman cavan gülleri etiyal döldürür. Cavan gülleri etiyal öldürür. Zemin tövmeye intihar oldu. Gel. Bu da derdi zame-i beşeri. Hiyabanda kızlar atır başların. Kinna mehreme görse de taşların. Çok olanlar aldırdılar kaşları. Zuhur eyle salyada gözyaşların. Cevabin ağa, ver bu o başları. Cevabin ağa, ver bu o başların. Nevami ise İslam kar oldu gel. Verik elden insan dil uzamini. Çekip lehçeyi nence damamini. İtirdi beşer rahi irfanini. Satır karnına hatir imanini. Beşer görmede dire har oldu. Gel bir iddet alıp ağlana gelsene. Bir iddet olup da terem hermene. Yalandan değiller ağaçaş gene. Beni harda fırsat salırlar ele, geçirler namazda sefe evvele. Bazı beşerin dehlide yüz sureti vardı. Allah bilir kalbi de ne niyeti vardı. Bir gün görürsen dibeye şeytana terefti. Bir gün görürsen şah-ı şehidane terefti. Bir gün görürsen Kabe olup kofra misage. Bir gün görürsen gare geyip baştan eyage. Bir gün görürsen daş taşıyır gebri şehide. Gün görürsen altır atır kalkı yezide. Gülmür, gülmür iki üç et namazın. Hefte de hefte, cüm'e namazında dayanır evvel hefte. Beşerin cehride yüz sureti vardı. Allah bilir kalbide ne niyeti vardı. Bir gün görürsen dipeye şeytana terefti. Bir gün görürsen şah-ı şehidane terefti. Bir gün görürsen Kabe olup kofru ifade.
Bir gün görürsen qara geyib başdan əyaqə. Bir gün görürsen daş daş yer qəbri şəhidə. Bir gün görürsen altın atır qalxıya dinə. Qılmır iki rükət namazın. Həftə bir həftə cümə namazında dayanır əvvəli həftə. İnsandakı min zənc ola, insan demək olmaz. Min zəncili insana müsəlman demək olmaz. Lənət gələ bir şəxsə ki, dünyalı bir cündi, zahirdə müsəlman ola, batında yəhudi. Ah, iki əli şiyyətisən, min yola getmə. Şəxsiyyətinin damənini ləkkəli etmə. Təzbir eləmə xəlqi pərakəndiyə xatir. Allaha görə xəy eləmə bəndiyə xatir. Ehsan verirsən ta ki adın dillərə düşsün. Darayubin avazəsi məhdillərə düşsün. Amma bir kəs bilə həmsayənin azuqəsi kəndi. Vallah onun ehsanı da İslam'a çıkəndi. Təsrih elə əncizəyə ehsan nədir sən də? Bu ehsanı niyə versən? Təsrih elə əncizəyə ehsan nədir sən də? Bu bəxşiş o, bu bəzli fəravan nədir sən də? Səy eyliyəsən mehri Hüseyn dönməyə qəhrə, ya sirvətini görsədirsən mərdumi şəhrə. Əmma bunu bil, yar olan əqyarı bəyənməz, Zəhra balası şəxdir ya qari. Dəyənməz, 100 yol gedəsən Məkkiyə gər pulu ribadən. 1000 yol dolanıb yol salasan Mərvə səfadən. Ehramı əgər qamətinə bağlayasan sən. 100 dəfə əbədidə oturub ağlayasan sən. Sən qəlbüvə nurə əməlin tabişi yoxdur. Vallahi o həddin tük ucan ərişir. Nəhazət o zaman ki günüz olsa fanusa bax bəhbəh münə deyəsən gələ fanusa nəhazət o zaman ki günüz olsa insan özü bir kəhbədir əmalı düz olsa fanusa nəhazət o zaman ki günüz olsa İnsan özü bir kəbədir, əmalı düz olsa, hər qəlbi ki palç olsa özü qiblə nəmaldir. Bir niməti mərvə, o biri nimət səfadir. Hər qəlbi də, ayinə kimin olmasa ləkkə, gər yaxşı gədib axtarasan ordadır Məkkə. Biri də salıb aləmə zəlzələ, biri də olub bəstələb tərmələ, yalandan deyirlər ağaça şükələ. Bəli arda fülsət sanırlar ələ, getirlər namazda səfi, əvvələ riyakarilər həq şuar oldu. Gəli. Bəli. Ağa, imam-ı zəman, Zəhra balası, ağa gəl təmam eylə bu qəmləri. Kinna məhrəm öldürdü məhrəmləri. Cəlal sinüvə qarə fərsənləri. Ağa, özün sinə vırdır məhrəmləri. Ağa gəl təmam eylə bu qəmləri, ki naməhrəm öldürdü məhrəmləri, gəl al sinvə qalə fərsəmləri,
Özün sine vurdur mehercenleri. Tanıttır bize İbn-i Mülcemleri. Tanıttır bize İbn-i Mülcemleri. Beşer kez yola rehti tağır oldu. Gel, husufe kiriftar olup mahileri. Mina adamı kıran işten tehdit verem abi bendi. Husufe kiriftar olup mahileri. Əhərdən düşüb nağdələr, ahilər, cəyasət tapıb soxlu qumrahilər, gəzir zahət asudə rubahlər, vəli şiir olanlar şikar oldu. Gəl, şun altında pinhan çözüm var, ağa, huzurunda qare üzüm var, ağa, önün sən yolunda gözüm var, ağa, sözün çoxdur, amma gözüm var, ağa, yaza bilmirəm, çox sözüm var, ağa, niyə yaza bilmirəm, niyə yaza bilmirəm, sözüm çoxdur, amma gözüm var, ağa, yaza bilmirəm, çox sözüm var, ağa, gələm şairə çubə dar oldu. Gelen şaire çubi dar oldu, gel, gel ey Fatime kalbinin tavresi, gel ey Fatime kalbinin tavresi, kesildi ağa şiyenin tavresi, batıp aşık ağını şeyinin sesi.